Seçilmiş hakimiyyətə hörmətsizlik edən şəxslər Ermənistana buraxılmayacaq. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan martın 14-də keçirdiyi mətbuat konfransında Rusiya Dövlət Dumasının deputatı Konstantin Zatulin, Rusiya Sivodni media qrupunun və RT telekanalının rəhbəri Margarita Simonyan və media maqnatı Aram Gavrilyanovun ölkəyə buraxılmamasını şərh edərkən bildirib. Paşinyan bu barədə ona sual verən jurnalistə cavab olaraq bildirib ki, sözü gedən şəxslər xalqın seçdiyi hökumətə hörmət etməyə borcludurlar. Ermənistanın özünə hörmət gözləmək hüququ var. Əgər bu insanlar yaşadıkları ölkələrdə Ermənistana qarşı etdiklərinin 1%-ini etsəydilər, vizasız şəxsi evlərinə girə bilməzdilər. Adlarını sadaladığınız şəxslər Ermənistana xəyanət ediblər. Bəli, onların ölkəyə girişləri qadağandır. İnsanlar çıxıb deyirlər ki, Ermənistan təhlükəsiz dəhlizin təmin edilməsini vəd edib və bu dəhlizi təmin etməlidir. Bu erməniperest mövqedimi? Xeyr. Margarita Simonyanın Paşinyanın açıqlamasına cavabı gecikməyib. Dəhliz haqqında heç vaxt heç nə deməmişəm. Şəxsən Paşinyan haqqında danışmışam və danışacağım. O erməni xalqına xəyanət edib. Sata biləcəyi bütün erməni maraqlarını satıb, sata bilmədiklərini də satacaq. O Rusiyaya nifrət edir və Putini aldadır deyə o Facebook hesabında bununla bağlı paylaşım edib.